Məhkəmi o gün kimi doğmaqdır müsavat. Aprelin 11-nə təyin olunmuş növbədən kənar prezident seçkisi Müsavat Partiyasının məclis üzvləri ilə müzakirə edilir. Vaxtına 2 ay qalmış seçkiyə qatılmaq ya qatılmamaq. Partiyanın başqanı Arif Hacılıya görə əsas müzakirə saxta seçki prosesində müqavimətin hansı formada aparılacağını qərarlaşdırmaqdır. İlham Əliyev heç bir izahat vermədən aprel ayının 11-nə seçkilər təyin etməklə faktiki olaraq Azərbaycan cəmiyyətinin seçkilərə hazırlaşmasının qarşısını aldı. Azərbaycan müxalifət qüvvələrinin seçkilərə hazırlaşmasının, seçkilərə köklənməsinin qarşısını aldı. Azərbaycanın siyasi qüvvələri arasında birgə fəaliyyət, funksional əməkdaşlıq, müttəfiqlik münasibətlərinin qurulması, vahid namizədin formalaşması istiqamətində nəinki hansısa qərarların qəbul olunmasına, eyni zamanda bu qərarların hətta müzakirə olunmasına imkan vermədi. Növbədən kənar seçkinin elan olunmasından 2 həftə əvvəl Müsavat Partiyasından prezidentliyə namizədliyini bəyan edən İsa Qəmbər, İlham Əliyevin xalqdan və seçkidən qorxduğu üçün vaxtı önə çəkdiyini deyib. Müsavat Partiyası yeganə siyasi qüvvədir, heç bir zaman bu rejimlə separat danışıqlara getməyib, oyunlara getməyib və getməyəcək də. Ona görə də mən seçkilərə iştirak edib, bütün gücümüzü bir daha sınamağın tərəfdarı edib son günlərə qədər. Amma son günlərdə xeyli müzakirələrdə mən iştirak etdim və mən də təxminən o qərara meyilləndim ki, biz bu dəfə nə qədər çətin qərar olsa da seçkidə iştirakdan imtina etməliyik. Müsavat Partiyasının üzvləri də növbədən kənar seçki ilə bağlı fikirlərini bölüşüblər. 2018-ci il növbədən kənar seçki məhvunu ümumiyyətlə qəbul etmirəm. Hətta baykot sözündə burada bu anlamda işlənməsinin tərəfdarı deyiləm. Çünki olmayan bir prosesin nəyini baykot edir? İlham Əliyev açıq-aşkar göstərir ki, mən bu seçkiyə tərk edirəm, heç bir debat istəmirəm, alternativ istəmirəm, fərqli fikir eşitmək istəmirəm, mən namizədlərimə bərabər mülklərin yaranmasına şərait yaratmıram, mən Azərbaycan xalqı ilə hesablaşmıram. Bu baykot qərarı qəbul olunmur, getmədi. Sonraki situasiyada nə baxdı? Sonraki situasiyada bu hökumət Azərbaycanda siyasi cəhdən ölüb cəmiyyət yaratmaq istəyir. Biz də ona yardımcı oluruq. Yəni, getmə, iştirak eləmək, cəmiyyət arasında nə işləsin? Müxalifət yoxdur. Bir daha təsdiq olunacaq ki, müxalifət yoxdur. Və getməmək çox böyük ziyanlıdır. Heç olmasa bir nəfərin səsinin eşidilməsi belə cəmiyyətdə canlanma yaradır. Biz düşünməliyik və bu avtoritarizmə necə qalib gəlməyin yolları haqqında çıxış yollarını tapmalıyıq. Bu vətəndaş itaətsizliklə tutmuş öz adına deyirəm. Mövcud konstitusiyanı qəbul edilməməsinə qədər bir yola gedib çıxmalıdır. Çünki ölkədə nə konstitusiya yoxdur, nə hüquq yoxdur, nə siyasət yoxdur. Hər şey dəfn olunur. Xahiş edirəm, səs verin. Böyük əksəriyyət lehinə, böyük əksəriyyət də əleyhinə kimdir? Kim getmək istəyir? 4, 5, xahiş edirəm. 6 nədir? 6 nəfər. Bəli, razı nəfərlə bağlı. Getməyə ehtiyac yoxdur. Ay, sən bir dəqiqə gözlə. Biz etdikcə biz hakimiyyət indi quldur hakimiyyəti biz legendə olur. Burada bir səs sözlər səsləndi ki, biz seçkiyə getməməklə ictimaiyyətin nəzərindən düşəcək. Amma 2010-cu ildən getdiyimiz seçkilərdə heç bir uğur qazana bilmədiyimizə görə cəmiyyətin gözündən çox sürətlə düşürük və cəmiyyət ictimaiyyət içərisində inamımızı itiririk. Da mənə elə gəlir ki, seçkilərdən bir seçkidən kənarda qalsaq, cəmaat bizə ümidi, belə deyək, inamı artar. Seçki praktikasına... Beləliklə, müxalif düşərgədən Müsavat, AXCP, Real seçkini baykot etdi. İlham Əliyev 2 ay sonra keçiriləcək növbədən kənar seçkiyə əsas oponentləri ilə getmir.